Minbərəkət halal neymət şirkətinin təqdimatı ilə elin sözü başladı. Min bərəkət halal neymət brendinin halal dönərləri kafe və restoran sahibləri üçün ən uyğun seçimdir. Belə ki, şirkət sahibkarlar üçün İslami qaydalara riayət edilərək kəsilmiş ətlərdən istehsal edilmiş halal məhsulu təklif edir. Toyuq dönərləri ölkənin qabaqçıl quş əti istehsalçılarından alınan, təmiz, halallıq sertifikatı olan şirkətlərdən, mal əti isə ölkə daxilində bəslənən danalardan hazırlanmış ətlərdən istehsal olunur. Tərkibində yalnız soğan, istiot, duz, kəkliyotu və sarımsaq kimi ingredientlər vurularaq hazırlanan dönər ətləri təcrübəli mütəxəssislər tərəfindən hazırlanan xüsusi reseptura əsasında gigiyenik qaydalara tam əməl etməklə müəssisədə istehsal edilir. Tam əminliklə deyə bilərik ki, təbii vasitələrlə hazırlanan ətlər insan orqanizminə heç bir mənfi təsir göstərmir. Müəssisə daxilində ət sümükdən ayrılır və tərkibinə yuxarıda qeyd etdiyimiz əlavələr vurulduqdan sonra xüsusi aparatlarda qarışdırılır. Bundan sonra alınan məhsul streçlənir və mənfi 40 dərəcə temperatur olan soyuducularda saxlanılır. Daha sonra şirkətin soyuducu kameralarla təchiz edilmiş avtomobilləri vasitəsilə istehlakçılara çatdırır. Onu da qeyd edək ki, hazırlanan ətlər üçün müvafiq halal və ISO sertifikatları alınıb. Qida Təhlükəsizliyi Agentliyinin müvafiq lisenziyası var və bu qurumun əməkdaşları müəssisədə mütəmadi olaraq yoxlamalar həyata keçirir. Sifariş bir gün öncədən qəbul edilir və 3-4 kilogramdan başlayaraq istənilən çəkidə dönər ətləri sifariş verilə bilər. Bunun üçün səhliyalı şirkətin əlaqə nömrələrini yığmaq kifayətdir. Ermənilərin azərbaycanlılara qarşı davamlı və amansız cinayətlərini dünyaya çatdırmaq işi. Əslində, söylənilir və artıq bu gerçəyimizdir ki, biz erməni cinayətlərini, Ermənistanın, ermənilərin azərbaycanlara qarşı tam bir əsrdən çox törətdikləri cinayətləri, amansızlığı heç vaxt unutmamalıyıq. Bu tarixi yaddaş silinməməlidir və vaxtaşır biz bu mövzuları nəinki qabartmalıyıq, hər zaman gündəmdə saxlamaq üçün çalışmalıyıq. Bunlar üçün nələri etməliyik? Qonaqları təqdim edin və müzakirəyə başlayaq. Elşad Musayev, Böyük Azərbaycan Partiyasının sədri. Əziz Ələkbərli, Milli Məclisin deputatı, Azərbaycan Qaçqınlar Cəmiyyətinin və Qərb Azərbaycan İcmasının sədri. Nazim Mustafa, Prezident Kitabxanasının şöbə müdiri, tarix üzrə fəlsəfə doktoru. Yunus Oğuz, Olaylar İnformasiya Agentliyinin rəhbəri, yazıcı. Qabil Hüseynli, fəlsəfə elmləri doktoru, Azərbaycan Texnika Universitetinin professoru. Rauf Qurbanov, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin sədri. Xoş gəlmişsiniz hər biriniz və məsələni mən elə oradan başlamaq istəyirəm ki, ümumiyyətlə biz bu cinayətlərə siyasi qiymət verilməsin mərhələsi də ola bilər. Sözsüz ki, ölkə başçısında çıxışında biz eşitdik, bu söz səsləndi ki, heç bir şəkildə erməni cinayətləri unudulmamalıdır və bu onların törətdikləri vəhşiliklər unudulmamalıdır. Mahiyyət nədir və nəyi unutmamalıyıq? Məsələn, Nazım, birinci sizdən başlayaq. Nəyi unutmamalıyıq? Sizcə, mikrofonu götürün. Son, ən azından son 100 il ərzində azərbaycanlıların eyni zamanda da Osmanlı ərazisində, o zamanki Osmanlı ərazisində türklərin başına gətirən faciələri miqyasını ilk növbədə unutmamalıyıq. Ancaq bunu da necə eləməliyik? Yəni, bunun yolları nədir? Biz, deməli, bir müəyyən dövr keçmişik. O, Sovetlər dövrü oldu. O dövrdə bunlar hamısının üstündən, yəni ən azından ermənilərin son 100 il ərzində, 1905-6-cı illərdən başlamış, sonuncu, bu birinci Qarabağ müharibəsinə qədər azərbaycanlıların başına gətirdikləri faciələr, deməli, o Sovet dövründə, o Sovet ideologiyasına uyğun olaraq unutduruldu. Ona deməli milli don geydirilmək deməli o vəzifədən qaçıldı. Onu Çar Rusiyasının ayağına yazdılar və s. və ilə axır. Ancaq zaman ilə gətirdi ki, doğrudan da bu hadisələr ki, təkrar olanda, yəni 88-ci ildəki ilk növbədə azərbaycanlıların o sonuncu deportasiyası, 88-89-cu sonuncu deportasiyası və sonradan isə ermənilərin Qarabağ ərazi iddiası ilə başlamış, ərazilərimizin təxminən 20%-ini işğalına qədər olan dövrü biz nəzərdən keçirdik, biz gördük ki, deməli bizim o unutqanlığımız ermənilərə
dəfələrlə fürsət verdi ki, onlar öz cinayətlərini təkrarlasınlar. Ancaq bu indiki biz müstəqil dövlətik. Əlimizdə hər cür imkanlar var. Bu yaranmış şəraitdən məharətlə istifadə etmək lazımdır. Çünki indi elektron əsr dövrüdür. Bəli. Yəni Nazım, bir məqama istəyirəm aydınlıq gətirək. Xalq Cumhuriyyəti 1918-ci il mart hadisələrindən bağlı cinayət işinin başlanması, istintaq komissiyasının yaradılmasından bağlı xeyli tədbirlər gördü. Bəli. Xeyli istintaq materialları toplandı. Amma 20-ci ildə işğaldan sonra, aprel işğaldan sonra bu məsələ ümumiyyətlə arxivlərə atıldı və unutduruldu. Bəli, hətta o sənədlərə giriş qadağan olunmuşdu. O, deməli, ermənilərin törətdikləri cinayətlərin o əksər hissəsi Milli Təhlükəsizlik Nazirinin arxivində saxlanılırdı ki, bundan tədqiqatçılar da hətta istifadə edə bilmir. 1988-ci Qarabağ hadisələrindən sonra bu Milli Təhlükəsizlik o zaman komitənin arxivində olan materialların bir çoxunu verdilər bizim dövlət arxivinə. Və indi artıq tədqiqatçılar ondan istifadə edə bilirlər. Yəni, indiki şəraitdə bizim əlimizdə hər cür imkanlar var. Hər cür imkanlar var. Sadəcə olaraq bu işə, belə deyək də, canı dildən. Yəni, məsələn, bizdə bir problem var, məsələn. Mən görürəm də, mətbuatı hər gün izləyirik, kitabxanada işləyirəm, görürəm. Məsələn, bu məsələlə məşğul olan, yəni Azərbaycanın o ağırlı-azlı problemlə məşğul olan bir məhdud sayda insanlar var, tədqiqatçılar var. Onlar yazırlar, digərləri isə fürsətdən istifadə edir. Bunun elektron formatı var, müxtəlif variantlarına istifadə edərək, onları müxtəlif adlar altında təkrar edirlər. Buna ehtiyac yoxdur. Əgər özün bir şey yaza bilirsənsə, yaz. Yaza bilmirsənsə, başqalarının əməyini, əqli mülkiyyətini mənimsəmə. Çox təəssüf ki, bizdə bu sayədə demək olar ki, bir boşluq var və o əqli mülkiyyət oğurlar o qədər çoxalıb ki, artıq onlarla mübarizə aparmağa belə insanın nə hövsələsi çatır, nə əsəbləri yetir. Ancaq, məsələn, mən bir şey deyim. Məsələn, prezident kitabxanası olaraq biz 20 yanvar, qanlı yanvar, 3 dildə Azərbaycan Rus İngilis dillərində elektron versiyasını hazırlamış. Xocalı 3 dildə, əsrin faciəsi Xocalı 3 dildə. Sonra erməni əsrliyində olan abidələrimiz 3 dildə. Erməni vandalizmi, soyqırım, deportasiya, terror 3 dildə. Yəni, bunlar dünya ictimaiyyətinə çatdırmaq üçün, yəni bizim, belə deyək də, əlimizdə olan imkanlardan, kitabxananın fondunda olan materialdan istifadə edilir, bu resursları hazırlamışıq və dünyanın hər yerində də bura müraciətlər olunur. Hər yerində, məsələn, İravan şəhərinin elektron versiyasını hazırlamışıq, prezident kitabxanasının saytında oturur. Yəni, bundan bağlı müəyyən işlər... Bu kitabında? Bəli, bunun ilkin variantı, bu genişlənmiş versiyasıdır. Nazım müəllif olduğu İravan şəhəri adlı çox mükəmməl bir kitab çap olunubdur yeri gəlmişkən. Bax, bunun artıq elektron versiyası var. Bəli, bunun elektron versiyası artıq bizim prezident kitabxanasının saytında, hətta 3 dildə 30-dur, tərcümədə olunub, 3 dildə yerləşdirilir. Tezliklə, asanlıqla onu götürüb-göçürüb öz adlarına keçirəcəklər. Bir konferans keçirilib, soyqırım ilə bağlı, daha dəqiq desək, deportasiya ilə bağlı. Valla, məruzətçilərin əksəriyyətinin, mən bilmiyorum, nə dərəcədə aidiyyatları var, amma məruzə elədikləri materiallar sizin araşdırmalarınız idi. Deyirəm də, yəni ki, bu sahədə belə ciddi olmaq lazımdır. Məncə də. Ciddi olmaq lazımdır, nəzarət olunmalıdır. Yəni, nəzarət olunmalıdır ki, əgər yeni bir şey ortaya qoya bilirsənsə, kifayət qədər materialımız var. Mən həmişə deyirəm ki, biz ermənilərin yoluna getməli deyilik. Ermənilər tarixi saxtalaşdırılması yoluna gedirlər və ifşa olunurlar. Onların yazdıqlarının hər biri sonradan üzə çıxırsa. Ancaq bizim faciələrimizin miqyası o qədər böyükdür ki, biz hələ onun bəşirə heç onda birini, yüzdə birini biz ortaya qoya bilməmişik, qəbul etdirə bilməmişik. Qəbul etdirməyin yolu da odur ki, kitablar çap olunmalıdır, müxtəlif dillərdə çap olunmalıdır, elektron versiyalar yaradılmalıdır və eyni zamanda xaricdə bu sahənə məşğul olan adamları cəlb eləmək lazımdır. Məsələn, bir faktı deyim, ermənilərin uydurma erməni soyqırımının müəlliflərinin heç bir erməni deyil. Bəli. İlkin müəllifləri ermənilər deyil. Onlar sadəcə olaraq o dövrdə Osmanlı İmperiyasını parçalamaq istəyən qüvvələrin əlinin altında olan adamlar idilər ki, onları yönətdilər bu məsələyə. Onlar bu, deməli, müxtəlif yollarla saxta kitablar yazdılar, nə bilim, memuarlar yazdılar və s. və ya karıçmendisələr yazdılar və bunu kitablaşdırdılar. İndi dünyanın hər yerində hara gedirsənsə bu kitablar ortaya çıxır, qəbul olunur. Haqlısınız, haqlısınız. Rauf mənim, mikrofonu götürün. Burada bir məsələ, ötən verilişimiz çox ciddi əksada yaratdı və sosial şəbəkələrdə də müzakirə olundu. Ondan sonraki verilişdə də bu müzakirəsi getdi. Ümumi rəy belədir ki, necə ki ermənilərin törətdikləri bu cinayətlər, onların bir siyasi bir tərəfi Daşnaqçın Partiyası və digər siyasi qurumları məsuliyyət daşıyırsa, Azərbaycanda da erməni cinayətlərinin baş verməsində Komunist Partiyasının, Bolşeviklər Partiyasının çox böyük rolu var və bunu bugün danmaq yox, əksinə xalqın mövqeyində durub, gerçəkdə durub bu cinayətləri etiraf eləmək lazımdır. Bu məsələ hələ də müzakirə olunur, ona görə də bu cinayəti boynunuza almağa hazırsınızmı kimi belə bir sual da meydana çıxır.
Çok sağ olun. Sağınıza göre ancak bu cinayeti boynunuza alırsınız. Bence yanaşması mən elə gəl ki düzgündür. Müzakirə olunan məsələ çok düzgün gündəmə çıxarılmış bir məsələdir. Mən sadəcə olaraq bu məsələyə başqa bir kontekstdən yanaşmaq istəyirəm ki, Azərbaycan xalqı heç də unutkan xalq deyil. Bu bizim millətə qarşı törədilmiş hər hansı başqa millətlərin cinayət hadisələri, cinayət əməlləri xalqın qan yaddaşına hopufdur. Sadəcə olaraq biz bir millət olaraq ürəyi yumuşaq, bağışlamağı bacaran, necə üzrəmizdə iltifat olan bir millətik. Mən hesab edirəm ki, təkcə müəllimin qeyd elədiyi kimi kitablar yazmaq və yaxud hər hansı bir bəyanatlarla, nə bilim, müraciətlərlə kifayətlənmək lazım deyil. Baxın, İkinci Dünya Müharibəsindən sonra SSRİ dağılandan belə, sonra Rusiyada həmin müharibənin tarixi faşizmin törətdiyi cinayətləri əks etdirən nə qədər filmlər çəkilibdir. Mən hesab edirəm ki, ermənilərin bir əsrdən çox bizim xalqa etmiş olduğu cinayət hadisələrini təkcə kitablarla məhdudlaşmaq lazım deyil. Və yaxud da hansısa məqalələr yazmaqla məhdudlaşmaq lazım deyil. Bugün müstəqil dövlətik, bizə artıq kiminsə icazəsini almağa ehtiyac qalmır. Ona görə hesab edirəm ki, məhz bu cinayətləri tarixin yaddaşına köçürmək üçün sənətli, bədii filmlər çəkilməlidir. Seriallar çəkilir. Bu aydın amma mən sualım bunlar məhz gələcək nəslin tərbiyəsi üçün mən hesab edirəm ki, özünün müsbət rolunu oynayır. Mən nəyi demək istəyirəm? Azərbaycan Komünist Partiyası bu baş verən hadisələrə siyasi qiymət vermək üçün necə icazə almalıdır, yoxsa özü verə bilər? Yox, bilirsiniz, Azərbaycanda fəaliyyət göstərən hər bir siyasi partiya müstəqildir. Və bizim şuarımız da Azərbaycanda müstəqil sosializm uğrunda mübarizədir. Azərbaycan Komünist Partiyası, yəni mən əvvəlki verilişdə də bu məsələyə öz münasibətimi bildirmişəm ki, Azərbaycan xalqına, Azərbaycan dövlətçiliyinə qarşı hər hansı törədilmiş cinayətə Azərbaycan Komünist Partiyası siyasi qiymət verməyə hazırdır. Burada heç bir problem yoxdur. Bilirsiniz, gəlirsiniz. Amma vermir. Yox, vermir deyəndə indi siz bizim əməli fəaliyyətimizlə yaxından tanış deyilsiniz, ona görə də məlumatsızsınız. Yox, yoxdur, ötən dəfə verilişdə özünüz dediniz. Yəni. Keçən dəfə verilişdə də mən bu məsələni israrla dedim ki, əgər ermənilərin, Şamiyanın, siz keçin və bu Şamiyan məsələsini qaldırdınız, hüquqi müstəvidə, əgər dövlət qurumları və ya ki, başqa siyasi partiyalar bu məsələyə öz münasibətini bildirmirlərsə də, siz niyə üçün bunu yalnız Azərbaycan Komünist Partiyasından tələb edirsiniz? Azərbaycanda qeydiyyatdan keçmiş 50 partiya var. Həmin o partiyalar törədilmiş hadisələrə öz siyasi qiymətini verməli, o cümlədən Azərbaycan Komünist Partiyası. Mən keçən dəfə Firdosiya xanım iştirak edirdi, sizin iştirakınızdan xahiş elədim ki, biz sizi dəvət edərik, mövsüm indi Allah qoysa yay vaxtıdır, bitsin. Ki bizim tədbirdə iştirak edəsiniz, təbii ki, onda Azərbaycan Komünist, həmin o faqlara keçəndən sonra, təbii ki, Azərbaycan Komünist Partiyası o məsələlərə öz münasibətini bildirəcək. Siz varis özünüzü hesab edirsiniz də Azərbaycan Komünist Partiyası? Bilirsiniz, varis məsələsi hüquqi müstəvidə bircə başqa cür yəni dəyərləndirir. Əgər biz varis olsaydıq, Azərbaycan Komünist Partiyasının üzvlüyü haqqından tikilmiş binaları da bizim olardı. Hər halda bayraq varisi göstərir. Heç nəyimiz yoxdur. Sovet dövrünün bayrağı varisi. Ona görə də sadəcə o bir ideologiyanın varisi. Komünist partiya, ideya varisi. Ancaq Komünist Partiyasının o vaxtki hakimiyyətdə olan qüvvələrin varisi kimi mən elə başa düşürəm ki, bizcə bu cür qiymətləndirmək düzgün olmaz. Çünki yenə deməsəm, Azərbaycan Komünist Partiyasının yetərincə hakimiyyətdə olduğu dövründə əmlakı var idi. Bugün Azərbaycan Komünist Partiyası onların hansına varis deyil? Deyirəm, o əmlak sizin deyil, o xalqın puluna, dövlətin puluna tikilən. Yox, dövlətin pulundan tikilən başqa şeydir. Nə vaxt, pul yığdı ki, özü qazandı ki, yox, binalar da tiksin. Yox, məhz Sovet hökuməti vaxtında Azərbaycan Komünist Partiyasının üzvlük haqqı, komünistlərin üzvlük haqqı hesabına tikilmiş binalar, əmlak, əgər varis olsaq, hüquqi müstəvidə. Deyirəm, bu əmlakı necə dəqiqliklə deyirsiniz, amma tarixi məsələlər gələnə deyirsə, hələ araşdırılmalıdır. Nə araşdırılacağı? Azərbaycan Respublikası Prezidentinin fərmanı var 98-ci ildə, Azərbaycanların soyqırımından bağlı. Bundan böyük siyasi sənəd ola bilməz, siyasi baxımdan deyirsiniz. 30 ildən artıqdır, bax burada eləşənlər, elə Əzim əlim də olsun, elə hələ bura gəlməyənlər, Nazım əlim, digər alimlər bu barədə yazılar, siz deyirsiniz ki, hələ müzakirə olunmalıdır. Amma mülkiyyət məsələsini dərhal deyirsiniz. Çox üzr istəyirəm, Azərbaycan Komünist Partiyası, yəni deməsəm ki, ermənilərə burada bəraət qazandırmır, nə də haqq qazandırmır. Azərbaycan xalqına qarşı Daşxan Sütun Partiyasının və o cümlədən Andradinin törətdiyi hadisələrə siyasi qiymət verməyə daxilə verir. Mən Şamiyan və Bolşevik Partiyası soruşdum. Mən Bolşevik Partiyasının numara rəhbərlərindən biri olaraq siz mənə deyirsiniz ki, öz partiyanıza qarşı cinayət işi qaldırın. Belə çıxır da. Məsələn, Sovet hökumətinin vaxtında Komünist Partiyasının Azərbaycan xalqı üçün elədikləri azdırmı? Biz günahkar çıxdıq. Buyurun.
Rauf müəllim siz günahkar çıxartdı. Əgər bu əmlaka siz iddia edirsinizsə də, onda Komünist Partiyasının Azərbaycan xalqına qarşı törətdiyi cinayətlərə də iddia eləməlisiniz. Onun da məsuliyyətini götürməlisiniz. Bir də nə var ki, əgər siz doğrudan da onların varisi deyilsinizsə, deyin ki, bəli, vaxtilə Komünist Partiyası olub, biz onların varisi də deyilik. Azərbaycan xalqına qarşı onlar cinayət törədib, bizim ərazilərimiz Azərbaycan Komünist Bolşeviklər Partiyası kəsib ermənilərə verib, qərar qəbul ediblər. Deyin, biz aidiyyəti yoxdur. Ondan sonraki bir dəqiqə deyin. Deyin ki, onlara aidiyyəti yoxdur. Keçən dəfəki verilişdə bir dəqiqə paralel danışmaqda. Keçən dəfəki məsuliyyət daşıyırsınız. Təkcə Rauf Qurbanov yox. Yox, biz bir şey deyim. Əgər siz götürürsünüzsə də siz onun varisisiniz. Əgər siz əmlaka iddia edirsinizsə də, əgər kommunistlərin əleyhinə bir şey danışmırsınızsa, keçən dəfə misal üçün Şamiyanın əleyhinə bir şey danışmadınız siz. Şamiyanın əleyhinə isə bir şey danışmadınız. Şamiyanın sizin üçün bəlkə indi də Şamiyan cinayətkar deyil. Şamiyanı bəlkə siz müdafiə edəsiniz. Bu ölkədə müstəqillik dövründə Azərbaycanda gəlib oturub siz bu yasamalda bu da rahat yerdə çox rahat surətdə sizin partiya Şamiyanın çox rahat surətdə Bak bir şey deyim. Bu bu debatlarda filan da bu komünistlerin bir xüsusiyyəti var. Bunlar 30 dəqiqəlik müddətin belə olub. Yəni mən onu mən deyim sizə o sirrini. 29 dəqiqəsini onlar da özləri danışıblar. Bir dəqiqə danışanda da araya söz atıblar. Onlar keçmir bizə. Dövr zaman da keçib. Sizin dövr zaman da keçib. Açıq deyim. Bak siz gətirdilər deputat da oturtdular iki nəfər. Ramiz Mirzə neydi o kişinin adı? Əhmədovla sizi. Həmin onu gətirib oturan kommunistləri. Biz bunu bilirik. Bu xalqımızın başına nə bəlalar gəlibsə də son dövrə. Bu Komünist Partiyasının xüsur rolu olub. Siz bunu etiraf edin. Nə var ki burada? Biz deyirik ki Komünist Partiyası Azərbaycanın taleyində çox mənfi rol oynayıb. Biz deyirik ki Şamiyan Azərbaycan xalqının düşmənidir. Düşmənidir Şamiyan. O dövrə olan, o Komünist Partiyası rəhbərində olan ermənilər də, digərləri də Azərbaycanın xalqının əleyhinə kim işləyibsə biz bunları deyirik düşməndir. Amma bu bizim partiyanın üzvü olmuyor. Nə də misal üçün, deyək ki, Yunus Bəyən partiyasının üzvü olmuyor. Bu sizin, əgər sizin partiyanın üzvüdürsə də açıq deyin. Yox, siz gəlib bunu müdafiə edə bilməzsiniz. Müdafiə edə bilməzsiniz siz burada. Keçən mən deyəndə deyirsiniz ki, yox, bu 5-ci kolon nədir? Hörmətli Rauf bəy, bu nədir? Bak buranın bu istadı vurubsuz, emblemi vurubsuz, Rusya, nədir, kommunistlərin emblemini. Rusiyanın burada bu dəqiqədə iclasa gedirsiniz. Nə tədir biz sizin fəaliyyətinizdə şübhələnməyək? Sizin siz tipli olan adamların. Ya, çox üzr istəyirəm, sizin şübhələnmənizə ehtiyac yoxdur. Azərbaycanda fəaliyyət göstərən siyasi partiyaların fəaliyyəti müvafiq orqanlar tərəfindən təbii ki, ciddi izlənilir və hər şeyə qiymət verilir. O ki, qaldı kommunist ideologiyasına. Yəqin ki, hamınız xatırlayırsınız, Nürnberg məhkəməsi olurdu. Dünyada yeganə bir ideologiyadır ki, onun məhkəmə ilə, yəni dünya beynəlxalq məhkəmənin qərarına o ideologiyası qadağan olunur. Dünyanın 153-dən artıq dövlətində Komünist Partiyası bu və ya başqa formada hakimiyyətdə və yaxud müxalifətdədir. Siz çox üzr istəyirəm, Azərbaycan cəmiyyətində belə bir fikir yayılmaq ki, Komünist Partiyası və yaxud o Gürcüstandakı kimi bəzi dövlətlərdə qadağan olunmalıdır, o cinayətlər hamısı məsuliyyəti Komünist Partiyası daşımalıdır. Mənə elə gəlir ki, bu yanlış yanaşmadır. Yo, Azərbaycanda üzr istəyirəm, elə bir ailə yoxdur ki, o cümlədən sizin valideynləriniz. Çox üzr istəyirəm, Azərbaycanda bu gündə elə bir ailə yoxdur ki, o cümlədən sizin valideynləriniz ki, Komünist Partiyanın üzrü olmasın. Amma həmin adamlar 90-cı ildə partiyonu yandırdı. Ola bilər, ola bilər ki, məsələn, amma siz yəqin ki, sizin qohumlarınızın, əminizin, dayınızın, yaxşı bir dənə sizin nəzərdə ki, heç kim olmayıbdır. Əziz müəllimin olmuyor, Qabil müəllimin olmuyor. Siz məsələdən qaçmayın. Yenə deyirəm, siz Azərbaycanda bir siyasi partiyanın rəhbərisiniz. Siz mövqe bildirməlisiniz. Deyim niyə? Deyim niyə? Bax, biz deyirikmi ki, erməni cinayətlərini unutmayaq və xaricə çatdıraq. Biz ölkəmizin içində partiya rəhbərinə biz öz həqiqətimizi çatdıra bilməmişik. Dünyaya nə tədir çatdıracaq? Çatdıra bilmirik, çatdıra bilmirik. Deməli, o bu ölkənin milli dəyərlərini bölüşmür. Deməli, bu o adam bu ölkənin vətəndaşı kimi özünün milli özünü dərki, milli kimliyi məsələsində müəyyən problemləri var. Əvvəla mən Fridun müəllim bunu təhqir hesab eləməsin. Mən bir şey demək istəyirəm ki, SSR-də qurulmuş cəmiyyət sosializm cəmiyyəti idi. İndi onu kazarma sosializm adlandırırlar da. Marksın, Engelsin, müəyyən qədər də Leninin ideyalarına onlar əməl edirdi. Stalin məsələn 80 milyona qədər adamı repressiyadan keçirəndə marksizmdə belə bir şey var. Ona görə də öz partiyanın, həmin partiyanın qüsurlarından utanmaq, çəkinmək lazım deyil. Və bir də siz göstərdiniz ki, müxtəlif ölkələrdə kommunist partiyaları hakimiyyətdədir və yaxud da ki, müxalifətdədir. Həmin partiyalar milli kommunist partiyalardır.
milli cəhətləri belə deyək, marksizm, leninizm ideologiyasından ön plana qoyan partiyalardı. Ona görə də axı siz niyə çox üzr istəyirəm, siz yaxşı bilərsiniz ki, Komünist Partiyasının ideoloji beynəlmələr bir ideologiyadır. Milli Komünist Partiyası olmur. Düzdür, bu sözdür. Yox, çox üzr istəyirəm. Biz Azərbaycan milli bir dövlətdə yaşayaraq müstəqil Sovet Sosialist Azərbaycanın uğrunda apardığımız mübarizə budur. Bu milli dövlətdə olan Azərbaycan komünist. Amma bizim ideologiyamız beynəlmələr ideologiyadır. İkinci bir tərəfdən üzr istəyirəm. Gündəlikdə müzakirə olunan məsələn Azərbaycanlılara qarşı törədilmiş cinayətlərin dünya çatdırılması ermənilər tərəfindən. Siz yenə ittihamçı Komünist Partiyasını görürsünüz və Qabil Mənbəx dediyi kimi mənim üzərimdə bu məsələni qurmaq istəyirsiniz. Mən elə gəlir ki, qurmuruq. Sadəcə bu faktın özü maraqlıdır ki, biz burdan bir öz gerçəyimizi çatdıra bilmirik. Dünyaya necə çatdıraq? Bu hansı dildir? Min bərəkət, halal nemət. Şirkətinin təqdimatı ilə Elin Sözü reklamlardan sonra davam edəcək. Min bərəkət, halal nemət. Şirkətinin təqdimatı ilə Elin Sözü reklamlardan sonra davam edir. Keyfiyyətin və halallığın nişanəsi min bərəkət, halal nemət. Ağız dadınızı dəyişəcək manqal üstü ət məhsulları. Tam yeni texnologiya, keyfiyyətli xam malla, ədvalarla, halallıq və dürüstlüklə hazırlanan manqal üstü fərqli bir dadıdır. Doktorskaya və Lyubitskaya texnologiyası ilə hazırlanır. Həm dadı, həm keyfiyyəti ilə seçilir. Tam halal qaydada hazırlanır. Manqal üstü, dadların üstü, min bərəkət, halal nemət. Budur əsl keyfiyyət. Düşünürəm ki, əslində erməni vəhşiliyinin, hətta bizim yaza bilmədiyimiz dövr var idi da. Deyək ki, Dəli Pyotrun dövrü var idi, ondan sonrasına Qarabağa 1828-ci ildən sonra köçürülən ermənilərin hansı burada faciələr etməsi də var idi. Onlar yazılmayıb və o zaman da nə fotoaparat var idi, nə video var idi. Ağızdan ağıza keçirdi bir kənddən o bir kəndə. Yəni, ümumiləşməmişdi. Ümumiləşən fövqəladə 19-cu ildə yaranmış fövqəladə tədqiqat komissiyasıdır. Onu da axıra qədər imkan vermədilər. Fakt odur ki, orada Komünist Partiyası ilə daşnaq sütunların birgə fəaliyyəti artıq ifşa olunur. Söhbət bundan gedir. Söhbət bundan gedir ki, bəli, Şamiyan Komünist Partiyasının başında dururdu. Erməni bir şəxs olaraq. O gündə cənab prezident dedi ki, bizə gözdağı vermək üçün gətirib də Xankəndinin adını Stepanakert qoydular. Yəni, bunu komünistlər elədi. Söhbət bundan gedir. Komünistlərlə daşnaq sütunun iş birliyindən gedir. Söhbət təkcə ermənilərdən getmir. Keçən səfər mən dedim, təkcə deyək ki, 28 apreldən 21-ci ilin noyabrına qədər 50-60 min məhz bizim komünistlərin əli ilə ziyalılarımız və milli ruhda olan insanlar represiya olunublar. Güllələniblər, sürgünə gediblər. Təkcə 16 ay ərzində və yaxud da ki, götürək represiya dövrün, götürək 48-53-cü ili, əgər Stalin 48-ci ildə, 47-nin dekabrından başladı, 48-ci ildə rəsmi sərəncam oldu. Stalin Komünist Partiyasının başında dura-dura, o göstərişi verməsiydi, onu imzalamasıydı, Ermənistandan bəyəm o qədər qaçqınlar deportasiya olunardı mı? Yunus Mənim, çox üzr istəyirəm. Üzr istəyirəm. Komünist Partiyasının 77-də olan fəaliyyəti müzakirə olunmur ki. Üzr istəyirəm. Siz gündəliyə başqa bir məsələ təqdim edəmişsiniz. Üzr istəyirəm. Mən Erməni ilə Komünist Partiyasının iş birliyindən danışıram. 5-ci, 7-ci də törədilmiş cinayətlər də komünistlər üçün açıldı. Yaxşı, 5-ci, 7-ci ili demirik, 88-ci ildə. 1828-də. 87-ci ildə Ağam Bekiyan, Qarbaçovun icazəsi ilə Komünist Partiyasının rəhbəri, Qarbaçovun icazəsi ilə Fransada çıxış edib deməsə idi ki, Qarabağı verəcək 88-91-ci il hadisələri olacaqdırmı? Yəni, siz Komünist Partiyasının ermənilərdən niyə ayırsınız ki? Komünist Partiyası həmçə ermənilərin tərəfində olub. Hər dəfə ona görə də qiymət verin. Normal qiymət verin. Rəhbərliyində də kifayət qədər ermənilər təmsil olmuşdur. Kifayət qədər ermənilər təmsil olmuşdur. Azərbaycan ərazilərini bunu yekunlaşdıraq. Bu komünistlərin üstə çox təmsil. Azərbaycan ərazisini Rusiya Komünist Bolşeviklər Partiyası kəsib verib. Ondan sonraki SSRİ dövründə də SSRİ Komünist Partiyasının dövrü də olub da.
Hər 10 ildən bir bizim ərazilər verdik. Bir dəfə olub ki, bu kommunistlərin dövründə biz ərazi alaq. Bizim ərazilərimizin hesabına Ermənistanda ərazi yaradıb. Düzdür. Siz niyə etiraz edirsiniz? Siz bir də baxanda Stalinin dövrünə, misal üçün, adam Stalinin dövründə olan hadisəni deyir. 47-53-cü illər siz ona etiraz edirsiniz. 80-ci ildə olub etiraz edirsiniz. 70-ci ildə olub etiraz edirsiniz. Nə, sizin bu millətin tarixinə düşmən kəsir adamları müdafiə etməkdə məqsədiniz nədir? Bir də Elçin bəy düz dedi ki, bizim bir problemimiz də odur ki, bizim bir problemimiz odur, bu öz ölkəmizin vətəndaşlarına bu həqiqət çatdıra bilməmişik. Onu dünyaya çatdırmaqda ona görə problemlərimiz var. Bax, ölkəmizin vətəndaşlarına çatdıra bilməmişik ki, vəziyyət budur. İndi bir tərəfdən aydındır. Misal üçün, Elçin bəy tədbir keçirir, kommunistlərin nümayəndəsini çağırmaq bilər, heç bu məcəl olmaz. Amma bu qalacaq içərdə, problem həll olunmur. İkinci tərəfdən, qoy insanlarımız da görsün ki, misal üçün... Əlbəttə demokratiyadır. Bu adamı vuran yox, asan yox, kəsən yox. Amma fakti odur ki, mövqeyi çox, deməli, xəyanətkar mövqedir, açığı. Yox, çox üzr istəyirəm. Çox xəyanətkar mövqedir. Nə tər, bizim düşmənləri sən müdafiə edirsən. Olmaz deyə bir şey. Cəmiyyət üçün də aydındır. Keçən dəfə də siz elə bir şəxsiyyətə toxunan söz dediniz. Bilirsiniz, danışdığınız sözün məsuliyyətini daşıyın. Sözün məsuliyyətini çox yaxşı danışıram, sözün məsuliyyəti daşıyır. Sən oturubsan burada müstəqillik dövründə, sən Şamiyanı müdafiə edirsən, onun partiyasını müdafiə edirsən, kommunistləri müdafiə edirsən, kommunist partiyasını müdafiə edirsən. Kim müdafiə eləmir? Ola bilsin ki, məndən qabaq öncə siz elə müdafiə eləmiş Şamiyanı. Siz bu konteksti niyə vəsi qatışdırırsınız? Ona görə qarışdırıram ki, Azərbaycan xalqının taleyində çox bir qanışan bir rol oynayan bir qüvvənin, onun siyasi təşkilatını siz burada müdafiə edə bilməsiniz. Edə bilməsiniz, niyə müdafiə? 18-ci ildə biz Ağcaqum çölündə güllələdilər. Sovet hökuməti 20-ci ildə sonra quruldu. Ondan sonraki Şamiyanlar olsun, biz duyanlar olsun. İndi quruldu, güllələnmişdi, güllələnmək. Yəni Şamiyanın hakimiyyəti olmadı ki Azərbaycanda. Azərbaycanda sosialist inqilabı nə vaxt qələbə çaldı? Komünistlər hava hakimiyyətə gəldi. Mövzudan yayınmayaq. Mövzudan yayınmayaq. Bizim mövzu budur ki, Azərbaycan xalqının tarihində. Mövzunu siz yayındırırsınız. Bu kommunistlərin rolu nə olub? Azərbaycan Komünist Partiyası Azərbaycanda 1920-ci aprel 28-də bəlkə Bakı Komunası olmuşdu da. Bakı Komunasının səlahiyyətləri. O dövlət səlahiyyətlərindən bərabər idimi? Bir qrup 26 nəfərində səlahiyyət ola bilərdi. Nizami ordusu yox, iqtisadi yox, iqtisadiyyatı yox, büdcəsi yox. Həmin komunanın nə gücü ola bilərdi? Mən indi bir məsələyə toxunmaq istəyirəm. Mart qırğınlarını törətdi. Biz əslində bu barədə belə ikinci dərəcəli də olsa danışırdıq. Azərbaycan çox mühüm bir məsələyə toxundu ki, bütün bu işlərimiz mərkəzləşməlidir. Bütün bu işlərimizin həm mərkəzləşməsi, ona görə lazım ki, informasiya bir yerdən çıxar, dəqiq olar, yanlışlıqlara yol vermərik. İkinci bir tərəfdən də biz bunun effektiv nəticəsini görərik. Çünki burada elə sahələr var ki, bu sahənin alimləri bərabər işləməlidir. Necə eləyək? Bu mərkəzmi? Nə bilim, adını nə istəyirsiniz qoyun? Bu nə olmalıdır və bunun bir modeli varmı sizdə? Mən əvvəl oradan başlamaq istəyirəm ki, doğrudan da son 200 il ərzində Azərbaycan xalqın başına nə qədər faciələr gəlibsə, hamısının başında ermənilər dayanır. Düzdür, burada Rusiyanın imperiya siyasəti var, imperiya maraqları var, amma dirijor çubuğu başqasının əlində olsa da bu cinayətlərin hamısı, böyük əksəriyyəti ermənilərin əli ilə həyata keçirilibdir. Bu, lap 19-cu əsrin əvvəllərindən belə Lazarev Çar ordusunda erməni generalları vardı, Mədətov vardı, Lazarev vardı. Yəni, burada ermənilərin maraqlarla Çar Rusiyasının imperiya maraqları həmin dövrdə üst-üstə düşürdü. Və 20-ci əsrin əvvəllərində yenə də ermənilərin, daşnakların, daşnak partiyasının maraqları ilə Bolşeviklər partiyası maraqları üst-üstə düşürdü. Ona görə də bu cinayətlərin bütün təfərrüatı açılıb ortaya qoyulmalıdır. Mən burada o fikirlə razı deyiləm ki, kitablar yazmaqla, məqələlər yazmaqla bu məsələni həll eləmək olmaz. Bu kökündən yanlışdır. Nəyə görə? Bəli, nəyə görə? Bunu daha çox iddia eləyənlər tədqiqat aparmayanlardır. Kitabları yazmayanlardır, məqələ yazmayanlardır. Bilirsinizmi, götürək indi Türkiyə televiziyasında çoxlu tarixi filmlər gedir və Türk milli şuurunun özünə qayıtması baxımından bu filmlərin böyük rolu var. Amma bu filmlər çəkilməmişdən qabaq, onların hamısı kitablarda yazılıbdır. Alt yapısı var. O kitablar əsasında o filmlər çəkilir. O lap kiçik roliklər olsun, kiçik filmlər olsun, təbliğat baxımından ki, bu gün hamı deyir ki, çox böyük ehtiyac var. Əslində kitabların əleyhinə biraz da rəhmələn çıxdı. Bəli, onların əsasında onlar hamısı hazırlanmalıdır. Və bu faktdır ki,
Sovet dövründə üzr istəyirəm, yaddaşımızı yeniləyək. Babək filminin özündə bütün film boyu biz mənbələrə söykəndiyini görürük. Bəli, Təbəriyə söykənir bütün mənbələrə və ermənilərin son 200 ildə bu regionda törətdiyi cinayətlərlə bağlı küllü miqdarda mənbələr var. Yol qeydləri var, kameral siyahı almalar var, kameral təsvirlər var, bəli və bugün erməni mənbəyi kimi təqdim olunan ermənilər tərəfindən dünya ictimaiyyətinə çoxlu sayda mənbələr var ki, bunların heç birinin ermənilərə aidiyyatı yoxdur. Bunlar erməniləşdirilmiş mənbələrdir ki, erməni tarixi kitabı dediyimiz o kitabların heç birinin müəllifinin olmaması da bunu sübut edir ki, bunlar erməni mənbələri deyil, sadəcə olaraq müəyyən dərəcədə ermənilər tərəfindən kilsələrin hücrələrində erməniləşdirilib. 19-cu əsrdə isə saxta bir erməni tarix konsepsiyası, bu da Rus imperiyasının bir oyunu idi, yaradıldı, qoyuldu, ermənilərə saxta bir tarix konsepsiyası qoyuldu. Ki, bu ərəzidə qədimdən ermənilər yaşayıb, çünki erməniləri bura köçürüb gətirmişdilər və o ermənilərin burada tarixən yaşadığını sübut eləmək üçün onun tarixi bazası yaradılmalı idi və Rus tarixşünaslığı da belə bir saxta tarixi yaradıb ermənilərə tövbə verdilər. Amma yenə də mənbələr ortaya gəlsə, o mənbələr o qədər saxtadır ki, bir balaca silkələyən kimi hamısı sökülüb tökülür. Çünki məntiqdən uzaqdır, elmə əsasdan uzaqdır. Tənqidə dözmür, haqlısınız. Bəli, arxeoloji tədqiqatlar heç biri təsdiqləmir bu mənbələri. Çox şeylər var. Faktları, bəli, bunların hamısı sistemli şəkildə ortaya qoyulmalı. Amma bir məsələ də var, Əzmə. Mən niyə dedim ki, bir neçə sahənin alimləri bu işdə birləşməlidir. Çünki bizim əlimizdə nə qalıbdır? Bir o kitablar. Bir də müəyyən tarixi abidələr, qalan şeylər itir. Nazım əlim haqlı dedi, o mənbələrin heç onda biri də dövrüyə buraxılmayıb, ortaya qoyulmayıbdır. Bizim, uzaq demirəm, arxivləri də qoyuram bir qırağa, bizim Milli Kitabxanının Nadir Fondunda elə kitablar var ki, bu günə qədər həmin kitablar açılmayıb. Gedin Nadir Fonda girin, deyəcəklər, 50 ildir bu kitabların heç birini açan yoxdur burada. Akaklar var, smoklar var, Kafkaski kalendarlar var. Haqlısınız. Bax, burada deməliyəm bunu. Biz əslində bu verilişləri etməkdə məqsədimiz nədir? Həm də bu işi bir daha yada salaq. Ona görə vahid bir elmi mərkəz olmalı ki, bərabər işləsinlər. Məsəl üçün, Nazım mənim hansı bir abidənin adını çəkir, onun texniki tərəfi, sənət tərəfi, sənət şünaslıq tərəfi və s. tamamlansın. Yəni, bu komp... Arxeoloji xüsusiyyətlər verilməlidir. Mən bir faktı deyim, mən Qərb Azərbaycan abidələrini işləyəndə erməni mənbələrindən xeyli işləmək məcburiyyətində qaldım. Təbii ki, işləməli idim. Və bir şeyin şahidi oldum ki, əslində ermənilərin olmayan Qərb Azərbaycan ərəzindəki demək olar ki, bütün erməni abidələr haqqında erməni alimləri dissertasiyalar yazıb. Tarixi oçerklər var. Ən azı tarixi oçerklər. Və orada bizim Səlcuqlardan üzü bəri bütün türk damğaları saxta yolundan erməniləşdirilir. 8 Gülşəli Ulduz əksəriyyətində var. Təsəvvür edin ki, Rəşid Əddinin Oğuznaməsində olan Oğuz xanım və övladlarının biz Rəşid Əddinin kitabında gördüyümüz təsvir Dərələyəz Mahalının Amağı kəndində Noravang Sora adını qoydular. Anabat məbədinin divarında bu təsvir var. Eyni ilə üçkəşli, küşlü papaq, qıyıq gözlü. Yəni, bu təsvirlər ortaya qoyur. Amma erməni sübut edir ki, bu haykın övladlarıdır, saxta yolundan sübut edir. Və dünya çatdırmağa çalışır. Və bunların bu silahını əlindən almaq lazımdır. Ermənilərin Qafqazda qədim xristiyan mədəniyyətinə malik olmaq fantaziyasını, mifini dağıtmaq lazımdır. Yəni, Cənubi Qafqazda mövcud olmuş xristiyanlıq türk xristiyanlığıdır. Mənbələr var kifayət qədər. Baxın, Azərbaycanda din tarixi muzeyi var. Əslində, fəaliyyət göstərmir. Din tarixi muzeyi və onun elmi işçiləri bu məsələlərdə daha fəal olmalıdırlar. Onlar hamımızdan daha yaxşı bilməlidirlər. Son dövrə qədər Azərbaycan ziyarətgahları kitabı çıxır. Orada Qərb Azərbaycana aid heç bir ziyarətgah yoxdur. Bəli. Yəni, bunlar hamısı bütün Azərbaycan təfəkkür olmalıdır. Məncə, bir folklor institutundan başqa heç bir digər institutun elmi araşdırmalarında Qərb Azərbaycan ayrıca bölmək kimi getməyibdir. Bəli, 2000-ci illərin əvvəllərində ilk dəfə olaraq... Mikrofona bir dənə zəhmət olmasa, əslində, tarix institutu bunu eləyir. Mən bir şey demirəm, amma təkcə tarixdən danışmırıq. Sizə bir fakt deyim, Sovet dövründə Qərb Azərbaycan folkloru ümumiyyətlə öyrənilməmişdi, elmi dövrüyə daxil edilməmişdi. 2000-ci ilin əvvəllərində biz Qərb Azərbaycanın
bütün regionlarını demək olar ki, əhatə edən 8 cilddə ayrı-ayrı Qərb Azərbaycan bölgələrlə bağlı folklor kitablar. Bunlar nə idi? Həmişə. Bunlar həmin yer yurdla bağlı, tarixi abidələrlə bağlı, dağ dərə ilə bağlı əfsanələrdir, rəvayətlərdir. Yer adları var orada. Bəli, 2 cilddə Zəngəzur folkloru buraxdıq. Mən həmişə bilirsiniz. Ölkə folkloru buraxdıq. Axırda bir loru pəmbək qalmışdı, onu da çatdırıb biz tərtib eləyib buraxa bildik və elmi dövriyə akademik nəşr kimi ilk dəfə daxil eləyə bildik. Bunlar hamısı toparlanmalıdır. Mən həmişə Xalça muzeyinə gedəndə orada məşhur bir xalça vardı, Lətif Kərimovun müəllifliyi ilə Azərbaycanın bölgələrində olan xalçaların şəkli və Qərbi Azərbaycan ümumiyyətlə verilməmiş. Sanki orada yaşayan Azərbaycanlar heç bir xalça toxumayıblar. Həmişə bax, bizim yanaşmamız o cür olubdur. İlk dəfə olaraq Elçin bəyin özünün təşəbbüsü ilə və müəllifliyi ilə İrəvan xalçaları kitabı buraxıldı. Möhtəşəm bir əsər idi. Möhtəşəm bir kitabdır. Yəni, ona demək istəyirəm ki, burada bir neçə elmi sahə birləşməlidir. Bu bir məsələ deyil, buna bir tərəfi yanaşma olmaz. Yenə təkrarlayıram, bizim ən böyük problemimiz olur ki, biz ora gedə bilmirik. Heç nəyə tədqiqatımızı bıraxmırlar. Üstəlik, Ermənistan arxivi bizim üzümüzə bağlıdır. Bütün bunları həyata keçirmək üçün, sizin o fikirlə tamamilə şərikəm, bunu dəfələrlə qaldırmışıq, ciddi bir elmi qurum, strateji mərkəz olmalıdır. Təkcə onları araşdırmamalıdır. Dünən nə olub, bugün hansı prosesdə gedir və sabah hansı proseslər gedəcək? Sabahla bağlı proqnozları da oradan verilməlidir. Bəli, o elmi mərkəz, müstəqil elmi mərkəz. Prezident yanında ola bilər, yəni akademiyanın bir institutu kimi yox. Akademiyanın institutları lazımı şəkildə özünü doğrultmurlar. Ayrıca bir müstəqil qurum kimi orada bu tədqiqatlar hamısı mərkəzləşdirilməlidir. Mən əziz müəllimin sözünü qüvvət olaraq bir məsələyə icazə verin, bir deyim. Ki, yəni, yer gəlmiş, yəni. Təbii ki, mən dedim ki, kitabların, əsərlərin yazılmasından bu məsələ məhdudlaşmamalıdır. İndi təsəvvür edin ki, Dədə Qorqud filmi, Qaçaq Nabi filmi, Axırıncı Aşırın filmi, bu xalqın bu filmlər şəklində formalaşması məhz Azərbaycana qarşı olan qüvvələrin, Azərbaycanlılara olan törədilmiş cinayətlərin insanların qan yaddaşına keçidir. Ona görə də, bax, o yazılmış kitabların əsasında, çox üzr istəyirəm, senarilər hazırlanmalıdır. Senarilər, yazıqlar sağ olsun alimlərimiz, Əziz müəllimin bir neçə kitablar, o kitablar həm sənətli film kimi, həm bədii film kimi xalqın qan yaddaşına hopdurulmalıdır. Dədə Qorqudu ola bilsin kimsə oxuya bilməzdi, oxumazdı da. Amma Dədə Qorqud filmi çəkilib, onu mən hesab edirəm ki, Azərbaycanlıların əksəriyyəti onu görür və o filmin fragmentləri insanların beyindədir. Mən bu nöqtəyə nəzərdən təklif elədim ki... Bəli. Biz İrəvan gizlədim şəqqə, sənədli filmi. Virtual Qarabağ layihəsi. Zəngəzur sənədli filmi, Qarabağ sənədli filmi. Çox yaxşı. Ondan sonra Göyçə sənədli filmi keçən elədik. Bu ildə ermənilərin Qafqaza köçü filmidir. Hər biri təxminən yarım saat, çünki çox olduğunda hövsələ çatmır. Üç dildə. Üç dildədir, bəli. Hətta eləsi var, dörd dildə. Türk, Rus, İngiliz. Bəli, Rus, İngiliz, Türk. Çox özür istəyirəm. Bunlar sadəcə olaraq bizim ziyalıların, məsələn, mən açığı biraz görürəm ki, tarixçi alimdir. Tarixçi alimin xəbəri yoxdur bu şeylərdən. Ki, bu adamlar nə ilə məşğul olar? Komünist partiyasından əlaqədər dediniz bir məsələdə yeri gəlir fikir bildirim. Xocalı soyqırımından əlaqədər kitabı, mən hansı beynəlxalq tədbirlərə, konferanslara gedəndə ona 2-3 nüsxə kitabı açıq demək üzrə xeyli çətinliyi ilə təbrəm Azərbaycanda. Mən apardığım, getdiyim, iştirak elədiyim tədbirlərdə həmin kitabları sadəcə olaraq o həmkarlarıma və yaxud ən azından, necə deyim, mehmanxanada yaşadığım yerdə administratorun qabanını qorum. 3 dildə. Gedir ki, mən hesab edirəm ki, təkcə bizim Azərbaycana qarşı törədilmiş cinayətləri təkcə Xocalı soyqırımı kitabınla kifayətlənmək lazımdır. Kəlbəcərlə əlaqədar, Zəngilanla, Qubatın hər bir işğala məruz qalmış torpaqlarımızla əlaqədar kitablar yazılmalıdır. Tarixçi kimin, həm də bir mətbuat işçisi kimi istəyirəm bu məsələyə fikir bildirəsiniz. Siz hansı modeli görürsünüz? Mən əslində elə o məsələnin üstünə gəlmək istəyirdim. Buyurun. Biz qarışdırırıq. Elmi araşdırmalar, mənbələrlə işləmək, mənbələri üzə çıxartmaq təbii alimlərin işidir, tarixçilərin işidir, etnografçıların işidir. Onlar yüzlərlə, minlərlə etnonim, hidronim, etnografik xüsusiyyətlər ortalığa çıxara bilər.
Amma başqa bir məsələ ki, bunu vətənpərvərlik ruhuna necə çevirmək lazımdır? Bu tamam başqa bir şeydir. Alimlər işləmək öz yerində. Və bundan vətənpərvərlik ruhunda, hərbi vətənpərvərlik ruhunda cəmiyyətə necə çatdırmaq lazımdır? Bax, biz bunu qarışdırırıq. Tarixçidən, alimdən istəyirik ki, sən elə tələb eləyin ki, film çəksin. Xeyr. Min bərəkət, halal neymət. Şirkətinin təqdimatı ilə Elin Sözü reklamlardan sonra davam edəcək. Min bərəkət, halal neymət. Şirkətinin təqdimatı ilə Elin Sözü reklamlardan sonra davam edir. Alimin tapdığın, yazdığın biz məhz cəmiyyət Əziz bəy dedi, onu xüsusi qaydada ki, komitə yaradacaq, qurum yaradacaq, onu vətənpərvərlik ruhuna çevirmək. Əslində keçmişimizi vətənpərvərlik ruhuna çeviririk və biz gələcəyə gedirik. Məsələ bundadır. Yoxsa ki, məsələn, film çəkəcəklər, deyək Babəkdən, deyək ki, İrəvan qalasının alınmasından. Rejissor onu oxumayacaqsa, əlbəttə, bu filmi çəkə bilər ki, dövrü bilə bilərmi? Rejissor hara istinad etməlidir? Senarist hara istinad etməlidir? Təbii alimlərə... Dövlət sifarişi olmalıdır ki, o da istinad eləsin. Həm də, burada bir məsələ var, bu məqamda haqlısınız. Bu kitabların, bu əsərlərin və bu araşdırmaların elmi çapı ilə bərabər, həm də kütləvi oxucu üçün nəzərdə tutulan variantlar da hazırlanmalıdır. Elə bax, mən gəldim ona, məsələn, tarixi romanları məhz ona görə yazıram. Nadir Şah və s. Təkcə deyil, 12-ni keçib artıq. Yəni, min illik dövrü əhatə eləyir. Söhbət ondan gedir ki, film çəkə, indi çəkəcəklər, sabah çəkəcəklər, o mənim işim deyil artıq. Zəmin olum aldım. Mən yazdım. Ona görə də düşünürəm ki, elmi tədqiqatlarla vətənpərvərlik ruhunun aşılanmasın, deyək ki, vətənpərvərlik ruhuna keçidi, onu alimlərdən tələb etmək olmaz. Haqlısınız, haqlısınız. Məsələn, ona görə deyirik ki, bu mərkəzdə təkcə alimlər deyil, həm də bunun kütləviləşdirilməsi, yayılması işini bilən, hətta ora gəncləri çağırmaq lazımdır ki, TikTokda, Instagramda və digər sosial şəbəkələrdə bunun yayılmasının mexanizmi onlar daha yaxşı bilir. Yəni, burada bir həqiqət var. Bir də. Elçin, deməli, bir misal çəkim. Türkiyədə bir neçə il bundan əvvəl gərgin vəziyyət idi. Bir keçmiş millətvəkilinin qonağı oldum. Dedi ki, 3 gün ərzində ayrı-ayrı şəhərlərdə oldum. Ankarada, İzmirdə, İstanbulda. Dedi ki, camidə 3 xütbə oxudular, eyni xütbələr idi. Eyni mövzuda danışdılar. Dedim ki, bəs nəyə görə? Dedi ki, elə məsələdir, dövlətlə bağlı məsələdir. Bu, direktiv, yəni belə deyək ki, mərkəzdən gəlir. Bax, bizdə bu çatmır, bir. Çünki dini müəssisələr, deyək ki, bizim məscidlərimiz çox böyük auditoriya sahibdir. Haqlısınız. Bax, bir planlı bir iş budur. İkinci, misal üçün, araşdırma olmalıdır. Bizim çoxlu qeyri-hökumət təşkilatları da var, ayrı-ayrı səbkilərdə olmalıdır. Məsələlərə kompleks yanaşmalıyıq. Bir şeyə nəzər alaq. İki istiqamətdə bizim fəaliyyətimiz, iki istiqamətdə xüsusi diqqət yetirməliyik. Bir, bütün ölkələrin burada iş adamları var, işləyirlər. Avropa İttifaqının 1700 şirkəti var burada. Biz onların işləməliyik. Fransızlar gəlib burada işləyir. Biz Fransiyaya nə qədər xeyir veririk, Ermənistan nə qədər xeyir veririk, biz eyni zamanda bunlarla işləməliyik. Üçüncü bir məsələ, ermənilər bilirsin neyinir, biz o üsuldan istifadə eləməliyik. Misal üçün, Amerikada oturublar, onların bir araşdırma şirkəti var. Bu araşdırma şirkətində olan alimlər, deyək ki, bu strateji adamlardır, Amerikanın deyək ki, dövlət katibi olub, başqa yüksək vəzifələrdə olub. Onlara pulunu verirlər, gedib, misal üçün, bir leksiya oxuyur bir yerdə. Düzdür. Söhbət əsnasında təbii ki, bir münasibətlər yaranır. Deyək ki, bu da Amerikanın prezidentinin hansısa müşavirinə yaxındır, dövlət katibinə yaxındır filan. Avtomatik burada həm də lobiçilik edirlər. Heç kim istisna eləmir. Yəni, bax, biz... Elə söylənilən o Ağambekyanlar və yaxud da Saxrılı... Bunların olması üçün də... Bəyək Əzim Əlimgil dedi, bu araşdırmalar olmalıdır, əlimizdə tarixi materiallar olmalıdır, tarixi faktlar olmalıdır. Paralel olaraq bu da olmalıdır. Yəni, biz işimizi bir istiqamətdə yox, paralel bu istiqamətdə aparmalıdır. Əlbəttə, belə bir termin var. Milli yaddaş, milli hafizə məsələsi. İndi milli hafizə nöqtəyi nəzərdən biz bir balaca unutqan xalqıq. Tarixi həqiqətləri o qədər də diqqətlə yaddaşımızda saxlamırıq. Elə diaspora fəaliyyətimizi götürək. Məsələn, bugün bizim bu məsələləri dünya ictimai rəyinə çatdırmaq üçün diaspora fəaliyyəti çox
geniş iş aparmalıdır. Amma təəssüflə qeyd etmək lazımdır ki, bizim xaricdə olan mühacirlərimiz və yaxud da ki, məcburi köçkünlər deyək, onlar Rusiyada olan iş adamları və s. siyasi fəaliyyətə o qədər də meyil göstərmirlər. Mən o prezident aparatında işlədiyim dövrdə 26-ya qədər ölkədə oldum və o zaman həmin ölkədə olan Azərbaycan vətəndaşları ilə görüşlərimiz oldu. O görüşlər zamanı bizim adamlar yerli siyasi partiyalara meyil eləmirlər, yerli siyasi dərnəklərə indi bəlkə də edirlər, bəlkə də edirlər. Amma yerli ictimai siyasi həyatda iştirakları çox vacibdir. Bax, məsələn, tutalım ki, bu günlərdə bizim iki gənc qızımız Böyük Britaniyada, Böyük Britaniyaya 97 ildən sonra... Olimpiyadada, bəli. 97 ildən sonra gimnastika üzrə bürünç medal qazandı. Burada əsas fikrim ondan ibarətdir ki, bizim xaricdə 3 milyondan çox diaspora nümayəndələrimiz var. Bunların heç olmasa 10-ca faizi siyasi partiyalara meyillənsələr, siyasi işlə məşğul olsalar, Rusiyanın özündə bunun üçün geniş imkanlar var, asanlıqla qəbul edirlər. Fransada, Almaniyada və digər Avropa ölkələrində, Amerikanın özündə də bu siyasi partiyalarla iş və yaxud siyasi partiya üzvü olmaq insanlar üçün müəyyən imtiyazlar yaradır, müəyyən perspektivlər açır. Məsələn, Hollandiyada Cənubi Azərbaycandan olan bir soydaşımız Hollandiyanın əsas parlamentinin üzvü seçilibdir. Norveçdə, yəni demək istəyirəm, siyasi işlə məşğul olanlar, bax beləcə siyasi fəaliyyətə məşğul olurlar və onların indi sonradan yönləndirilməsi və onların bizim böyük haqq işimizin bilavasitə iştirakçısına çevrilməsi məsələsi var ki, bu məsələdə də milli diaspora təşkilatımız rol oynayır. Rahat Bey, mikrofonu götürün zəhmət olmasa. Şərqi Zəngəzur, Qərbi Zəngəzur məsələsi gündəmdədir və müzakirə olunur. Amma bütünlükdə indi Şərqi Zəngəzur adlandırdığımız ərazi 1920-ci ildə Ermənistana hədiyə verildi. Buna münasibətiniz ümumiyyətlə, niyə bu baş verdi? Buna görə Komünist Partiyası məsuliyyət daşıyır mı? Yenə də gəli o kontekstdən yanaşı Komünist Partiyası. Bir ilk öncə mən təkrar eləmək istəyəm. Mən sizin hər birinizə hörmətlə yanaşıram, aparıcı kimi o cümlədən sizə. Mən görürəm ki, siz bütün məsələni bu Komünist Partiyasının üzərində qurmağa çalışırsınız. Komünist Partiyası 27... Rauf məlum o dövrdə Komünist Partiyasının rəhbərlərini olmuyubdu. Və həmin məsələlərdə məsuliyyət daşımır. Yenə demək istəyirəm, onda 1905-ci, 7-ci də, bəlkə Nadir Şahın ölümünə də komünistlər məsuliyyət daşıyırlar. Onu Yunus Beydən soruşacaq. Bəlkə Qacarın ölümünə də komünistlər məsuliyyət daşıyırlar. Sizin elə bir şey yanlışsınız ki, 20-ci də bu hər şeyi komünistlərin məsuliyyəti altına qoymaq istəyirsiniz. Mən bunu bu cür qəbul eləmirəm. Yəni, bu açığı deyək ki, bəzə qərəzli yanaşmadır. Qacarla Nadir Şahın ölümü başqasıdır. Söhbət Komünist Partiyası. Yox, demək istəyirəm ki, siz tarixdə Azərbaycan tarixində hər hansı olmuş bir hadisəni komünistlərlə əlaqələndirməyə çalışırsınız. Azərbaycanda komünistlər hakimiyyətdə idi və Zəngəzur vilayəti, indiki Şərqi Zəngəzur adlandırdığımız ərazi ermənilərə hədiyyə verildi. Heç bir ərazi ermənilərə hədiyyə verilməyibdi. Bilirsiniz ki, tarixdən bunu hamımız yaxşı bilirik ki, məhz adını çətin Dələyəzi, Basar Keçər, Zəngəzur, İravan xanlığı, bunlar Azərbaycanın əzəli torpaqları və Azərbaycanların çox kompakt yaşadığı bir ərazi olubdur. Səsəlis inqilabı baş verənə qədər Azərbaycanda müstəqil dövlət ilk öncə 18-ci də qurulmuşdur. Yəni, həmin dövrdə də, 18-ci də, ona qədər Azərbaycan bir dövlət olaraq var idi mi ki, biz deyək ki, məsələn, o torpaqlar Azərbaycan inzibatı ərazi vahidinə aid idi? Haqqı oyunlu. Yox, bütün Azərbaycandan söhbək edir, deyək ki, ona hədiyə verildi. Hansı hədiyə verildi? Bu hədiyə verilmir, bu bir. İkinci bir tərəfdən. 18-ci ildə qurulan Xalq Cumhuriyyətini, 18-ci ildə qurulan Xalq Cumhuriyyəti, Zəngəzuru özünün... Ermənistana. Yox, niyə demişsiniz ki, üzr istəyirəm, 18-ci ildə qurulmuş Xalq Cumhuriyyəti, məhz İravanı, Ermənistanın paytaxtı, onun paytaxtı olması güzəşdə getdi. Niyə bunu müzakirə eləmişsiniz? Mən 20-ci ili soruşuram sizdən, çünki... Elə həmin 20-ci ildə olub da, o da... Yox, yenə demək istəyirəm, komünistlər verir, komünistlər verir. Tarixi araşdırmaq üçün başqa bir bucaqdan bu məsələyə yanaşmaq lazımdır. Mən belə başa düşürəm ki... Zəngəzuru komünistlər verir. Yaxşı, komünistlərə verənə kimi siz belə yanaşdı da bu məsələyə. Zəngəzuru nə vaxt Azərbaycanın ərazi inzibatı vahidinə qalır? 18-ci il milli hökumət qurulanda Zəngəzur Azərbaycanın ərazisi idi. Azərbaycanın həmin dövlətinin Zəngəzur ərazisində hüquqi statusu var idi mi?
Əgər elə bir şərait o sərhədlərlə tanınır. Qoşunlar hərbi əməliyyat aparırdı. Sultan bəy deyilən bir birbaşa deyirsən birlədir. Birbaşa deyirsiniz ki, onlar bizim ərazilərimiz sad olmuşdu, hava dolu. Yox, biz inkar etmək. Üzr istəyirəm, Gürcüstanda Marnaul ərazisi, Borçalı, bunlar Azərbaycanlıların kompakt yaşadığı yer. Yox, mövzudan yayınmayaq. Mövzudan yayınmayaq. Borçalı'nın vaxt verilib, bu ayrı məsələ. Borçalı'nın vaxt verilib, bu ayrı məsələ. Ermənilər yeni şey deyir ki, o vaxtı bunlar Azərbaycan ərazisi olmayıb. Həmin şey siz də deyirsiniz ki, yox, Azərbaycan arası olmuyor. Belə çıxır ki, onda o Borçalını da, Marnaulini da, komünistlər gözlərə... Yox, mövzudan yayınmaq lazım deyil. Borçalını veren ayrıdır. Borçalı məsələsi ayrıdır. Stalinin köməyi ilə olub onu da. Onu ayrı verib. Konkret indiki halda ermənilər də deyir ki, Stalin bizim arası, Azərbaycan arası olmuyor. Siz də deyirsiniz, biz Azərbaycan arası olmuyor. Kimin arası olur? Burada nə çətin şeydir? Ya deyin, verib ya vermeyin. Komünistlərin fəaliyyətinin araşdırılmasını həsr eləyin. Çox olar. Erməni təcavüzünün Azərbaycan xalqına olan əməllərin dünya çatdırılması mövzusu adı altında komünistlərin məsələsini müzakirə etmək mənə elə gəlir ki, ən azından sadəcə olaraq ermənilərin Azərbaycanda törətdiyi cinayətləri baxanda komünistləri ayıra bilmirəm o işdən. Ay Elçin bəy, bərabər gedir cinayət. Yox, bir deyir, seçki texnologiyasında belə bir şey var, deyir, bir adamın mövqeyi bəllidirsə də onu dəyişməyə cəhd eləmə. Adam mövqeyi bəllidir, onu cəhd eləmək xeyri yoxdur. Yox, siz çox üzr istəyirəm. Siz yəqin ki, yaşınız sizin mövqeyiniz bəllidir də. Düzdür, dəyişmirsiniz də. Müzmənli dedi ki, mənim nəslimdə heç kim komünist olmayıbdı. Yaxşı. O verilmiş torpaqlara Sovet dövründə siz elə vətənpərvər idinizsə, niyə mübarizə aparmırdınız? Niyə o vaxt haqq səsinizi çıxardınız? Biz xalq hərəkatında idik, təbii. Bir dəqiqə, biz xalq hərəkatında idik, təbii. Hansı xalq hərəkatında? Bax, bu xalq hərəkatında idik, təbii. O, 20-ci ildə DSİ verilibdi. Siz SSR-i dağılandan sonra onun xarabalıqları üzərində biz, bizim yaşımız nəyə çatır, hansı dövrə çatır? O dövrdə mübarizə aparmışıq. Niyə 70-ci illərdə demirdiniz? Siz amma Qamrıç Bəytəsinin Şineyrin altında səkçə durursunuz. Niyə 70-ci illərdə, 60-cı illərdə demirdiniz? 60-cı illərdə təzə, 60-cı illərdə neçəncə danadan olmuşuq biz? Yox, ey, üzr istəyirəm. 80-ci ildə olsun, niyə demirdiniz? Rafiq Turabhanoğlu yazıq müzakirə. Sizin atanız olsun, vətənpərvərdir. Sizin qorunanız olsun, vətənpərvərdir. Onda bir sual da mən verim Rauf müəllimə. Buyurun Əziz müəllim. Komünist partiyası siyasi müxalifətdədir. Siz durursunuz ki, komünist partiyası bunu yerdir. Siz komünist olub yəqin, babanız da komünist olub. Azərbaycanda çox da atası babası komünist olub. Düzdür, mövzudan yaymaq lazım deyil. Biz deyirik ki, sual verir. Əziz müəllim sual verir. Deyir ki, 1920-ci ildə deyək ki, Azərbaycan arası Rusiya komünist, Azərbaycan komünist başqalıqla partiyasının qərarına verib. Düzdür, səhvdir. Ya deyir, düz, ya deyir, səhvdir. Çox üzr istəyirəm. Mən sizə sual verir. Mən də qarşılıqlı sual çıxır. Qarşılıqlı sual verirəm, sual verirəm. 18-ci ildə Erevanın güzəştə gedilməsinə niyə məsuliyyət daşımısınız? Kim? Məsələn, Böyük Demokratik Qüvvələr. Biz məsuliyyət daşıyırıq. Niyə onunla əlaqədar siyasi bəyanat qəbul eləməmişsiniz? Onun niyə siyasi qiymət verməmişsiniz? Biz etiraf, biz demirik ki, varis səhv varsa da etiraf edin. Onlar İrəvan verilməməli. Bir şeyi hakimiyyətə gəlməyiblər. Göstərimiz. Hansı bəyanat? Mövzudan yaymaq lazımdır. Burada da müzakirə. O mövzu müzakirə olunur. Mən bu müzakirəni yekunlaşdırmaq üçün bir sual vermək istəyirəm. Mən də verim Rauf müəllimə. Rauf müəllim, bu gün 29.8000 kvadrat kilometr Ermənistan ərazisinin hansı qarışı tarixən erməni torpağı olub? Mən tarixə yəni ermənilərin o torpağa nə aidiyyatı var? Mən tamamilə mən sizlə razıyam. Adından məlumdur. Zəngəzur, Basar keçər, İrəvan xanlığı. Çox üzr istəyirəm. Mən bəlkə də televiziya üçün bunu demək istəmirəm. Sonra sizə deyərəm ki, məsələn İrəvan xanlığı mənim əsl köyüm orada olan ki, mən bilirəm ki, o da Azərbaycanlılar necə yaşayırdı. Bunu yəni müzakirə eləməyə nə ehtiyac var? İndi o olubdur. Bu Azərbaycan əzəli torpaqlarıdır. Mən bu kim bunu etiraf edir? Hansı Azərbaycanlı bunu etiraf inkar edir ki? Heç bir Azərbaycanlı bunu inkar edəmir. Məs indi yəni, bu torpaqların 9000 kvadratı Cümhuriyyət dövründə ermənilərə verildisə, Versal müqaviləsi Türkiyənin yəni deməsən ki, orada erməni dövlətinin yaranmasında ilk öncə başqa bir məsələ var. Rusiyadan çox Fransa olubdur. Rauf müəllim, başqa bir məsələ var və mən niyə bu sualı bu cür qurdu? Çünki Azərbaycanda 18-ci ildə Xalq Cümhuriyyəti qurulanda çevriliş yolu ilə hakimiyyətə gəlməmişdilər. Amma 20-ci ildə komunist bolşevik çevrilişi nəticəsində ölkənin müstəqilliyi kimin əraziləri də hədiyyə verildi kimlərəsə. Ona görə bu artıq tamam başqa-başqa siyasi mənzərələrdir və bunu ümumiyyətlə bərabərləşdirmək olmaz. Aprelin 27-sində Azərbaycan Demokratik Parlamenti özü könüllü olaraq hakimiyyəti bolşeviklərə verdi. Siz yenə də siz işğal. Topları biz tutmamışdıq hər halda. Ultimatum olmuyub. Çingiz Eldərimin ultimatumu olmuyubdu parlamentə.
Yaxşı. Ondan sonra top dövlətin diş yolundan 11-ci qızıl ordu gəlməyib, nə gəlib? Göydən qara bir hakimiyyətə verilməsi faktı yoxdur. Ha, gücü çatmır. Oradan bunu məhv eləmək istəyir. Atəş at. Bayaq deyirsiz ki, gücü və qonşusunun vardı, Zəngəzurda vuruşurdular. İndi deyirsiz gücü çatmır. O ordunun çox hissəsi Qarabağ və Zəngəzurda idi də. Bakıda ordu yox idi. Müəllim, çox üzr istəyirəm. Axı siz də bilirsiniz, hamımız bilir ki, nizami ordu yaranmaq üçün ən azından 5 il vaxt lazımdır. Bəli. İnqilab olmuşdu, Rusiya imperiyası dağılmışdı, Azərbaycanın ziyalıları birləşərək Azərbaycan Demokratik Cümhuriyyətini yaranmışdı. Belə bir ərəfədə tarixin reallığı var. Bizim nə nizami ordumuz yox idi, nə büdcəmiz yox idi. Gəlin biz siz tarixi daşlamayaq. Heç yox idi demək olmaz. Deyir ki, birləşək, ümumi bir mərkəz yaradaq. Mən də sizin nümayəndəyəm. Bir dənə üzr istəyirəm. Bəli, bu erməni haqsızlığını dünya çatdıraq. İttiham eləmir. Mən üzr istəyirəm, mən məcburam deməyə. Azərbaycanda birinci ordu dəstələri yaradılır. Az neft meydanından İstiqlal, indiki İstiqlal küçəsi ilə marş prosok yürüş edərək oradan da Qarabağa gedir. Ordu nə geyimi yox idi. Ayaqqabıları quşburun çarıqlardan ibarət idi. O pulların bir qismini də Hacı Zeynalabdin Tağıyev vermişdi. Ordu marş prosokla gəlib bu Sabirin heykəlinin durduğu yerə çatanda Hacı Zeynalabdin Tağıyev əlini qaldırır və qabaqdan gedən cərgəni dayandırır. O kişi əyilərək dizini yerə qoyur, həmin birinci cərgədə olan əskərlərin iməkləyə-iməkləyə hamısının quşburun çarığının ucundan öpür və ağlayır. Və ordu oradan Qarabağa gedir. Belə yaradırdıq da, yeni yaradırdıq. İmkan vermirdilər. Beynəlxalq imperializm deyək, ondan sonra beynəlxalq güclər deyək. Bolşeviklər. Balaca, kiçik Azərbaycana imkan vermirdi başını qaldırsın. Orda siz mən bilmirəm sizin bu bolşeviklərə nə qədər bolşeviklər şahlıyana mənim özləri hakimiyyətə bu mənim fikrimdir. Gəlmişlər özlərinin orduları yox. Çevrilişlə gəlmişlər, gətirilmişdilər. Mənim fikrimi bilmək istəyirsinizsə Azərbaycanda daşnaq üçün və komunist partiyaların fəaliyyəti nəyə ləğv olunmalıdır? O adı çəkmə qadağan olunmalıdır. Mən sizə çox uzan. Gəlsəm 5 milyon qızıl rubl siz 5 milyon tüfək göndərmişdiniz. Bəli. Bunu yaddan çıxar. Kim? Mən dedim öz mövqeyimi görürsünüz ayrı. Bolşeviklər Atatürkə nə qədər yardım eləmişdilər? Yox, Nəriman Mərmanov kim idi? Mövzudan yayındıq, getdik. Konkret sual verdik. Deməli, kommunistlərin ədalətli mövqeyindən söhbət gedəndə yayınıb gedirik məsələdən. Yox, kommunistlər haqqında... Konkret sual verdik. Zəngəzurun bir hissəsinin verilməsində Kommunist Partiyasının günahı var ya yox? Ya var idi, var ya hə, ya yox? Mən bu suala cavab verdim. Aydındır. Biz əslində erməni cinayətlərini unutmamalıyıq və bunun üçün davamlı ardıcıl işlər görülməlidir. Bütün sahələrdə və biz sözsüz ki, bu mövzunu da davamlı gələcək və müzakirə eləyəcəyik. Əsas məsələ odur ki, biz bu tarixi yaddaşı unutmayaq və gələcək nəsillərə doğru dürüst çatdırmağa bacaraq. Sağ olun, görüşərik. Min bərəkət, halal nimət. Şirkətinin təqdimatı ilə elin sözünə baxdınız.